Salam her baktınız hayır hürmetli izleyiciler. Göre ilk 8'liydi olan komandalar hatta final mərhələsində mübarizəni davam etdirəcəklər. Bunun üçün sen üçüncüdən zərbə Tanrıverdi mərhələmdə topu geri götürdü ve çok güzel bir gol. İndicə meydancaya çıkmıştı Vüqar Rəhimov. Elə ilk toxunuşundaca topu kapıdan keçirə bilir. Çok güzel bir goldu Vaqif Şirinbəyov. O yaxın küncü bəlkə nəzarətsiz bıraxdı və yaxud da ötürmə fikir. Əskərim Bətov topu qazanır odlar yordu komandası. Tanrıverdi Məhərrəmli ötürmə sol cinaha. Yenidən Tanrıverdi Məhərrəmli və əla bir gol. Hesab 2-0 olur. Elşən Məmmədovla Tanrıverdi Məhərrəmli. Ötürmələr çox yaxşı alındı. Topu özü kazanmıştı Tanrıverdi ve hücumun devamında Elşən Məmmədovla əla ötürmələr. Yekunda isə odlar yurdu komandası ikinci topu Zəngəzurun qapısından keçir. Bir daha baxırıq. Elşən Məmmədov təcrübə öz sözünü dedi. Əla hesabladı. Burada ümumi vəziyyətim. Çox yaxşı ötürmə. Tanrıverdi Məhərrəmlinin də zərbəsi çox dəqiq və qarşı salınmaz olur. Daha bir əla ötürmə cinaha və çox yaxşı zərbə indirir Əskərin Bətov oyunda. Fərq bir eynir. Bu golu gözləmək olardı. Zəngəzur komandası dayanmadan təzik edirdi və Əskərin Bətov sol ayaqıyla bu məqamda topu uzaq küncə göndərir və bu üçün çox hiləgər zərbə indirdi və bu zərbə qarşı salınmaz olur. Vaqif Şirinbəyov əla zərbə başla və top qapıdan keçir. Daha bir gözəl gol. Hörmətli izləyicilər, Vüsal Səfərov çox baxımlı gol vurur. Bilmirəm, Xətai Bağırov sadəcə hər iki qapçı oynamaq şansı yaratdı ya yox, yəni bu prinsiplə əvəz etməni etmişdi, amma Seyid Qasımov bu topları buraxardı mı? Bax, bu maraqlı dəqiqətən də, çünki qapçı Tanrıverdi Məhərrəmliyə Hüseyin Axında müzakirə apardılar, baxaq görək necə başlayacaklar. Hüseyin Fondov ve daha bir qayda bozuntusu var yoxsa yox? Yox. Ve belə bir görüş yekunlaşır.